Aktyor, aparıcı, Ülvi Hesenli, ARB Tele kanalındaki işinden uzaklaştırılıp Akşam Az haber verir ki buna sebep sanatçının bugün sosyal şebekede yayılan intim görüntüleri olup. Belə ki bir hanımla telefonla danışan ve açık saçık hareketler eden Ülvi'nin videosu kız tarafından qeydə alınarak sosyal medyada yayılıb. ARB'de 350 verilişine aparıcılık eden aktyoru şairə Nazilə Səfərli əvəzləyəcək. O, Axşam Az'a açıklamasında məlumatı təsdiqləyib. Qeyd edək ki, söz gedən proqramın digər aparıcısı isə Həsən Həsrətlidir.